Salam kanalımızın dəyərli tutpanız izləyicilərimiz. Bu gün mən Suma səhər qəsəbəsində 169 nömrəli avtobus xəttinin yaxınlığında 3 otaqlı həyət evi ilə məsisi tanış edirəm dəyərli izləyicilərimiz, gödivimiz kimi evimizin xarici görkəmidir. Həyətə rahatlıqla avtomobil daxil olur, 4 taş kürsüdə yerləşir. Mərkəzi kanalizasiya sistemidir. Tam et daşlan, döşəmədir, kombi xətlərinə, qaz xətlərinə, elektrik xətlərinə qədər çəkilibdir. Bütün kommunal xətlər hamısı çəkilib, işlək vəziyyətdədir. Onda nəzərə özə çatdırım. Buradan bir daha məscəb bizim həyət evimizin sahəsi ilə tanış edim dəyərli izləyicilərimiz. Gördüyünüz kimi həyət naradlıqla avtomobil daxil olur. Evimiz qupcalıdır. Birbaşa material qaydada alqı-satqı olunacaq. Onda nə səhvizə çatdıraq. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə üçünbərabər siz tanış olasınız. Prosu evimizin giriş olan hissəsidir, dəhliz olan hissəsidir. 3 otaqdan ibarətdir dəyərli izləyicilərimiz. Sağda yerləşir bizim mətbəximiz. Bu birinci yataq otağımız. Gördüyünüz kimi aboylarına qədər zövqlü aboylardır. Döşəmə laminatdır. Kombi xətlərinə qədər çəkilibdir. Buradan da gördüyünüz kimi dərlizəzəmiz qoşa örgüdür. Onda necə bizə bir daha çatdılaq. Qapıları ağ qapılardır. Burası isə evimizin ikinci yataq otağıdır. Və sonuncu qonaq otağımız. Burada da gördüyünüz kimi geniş belə gözəl qonaq otağı var. Aboylarına qədər bahalıdır. Onda nəzərinizə çatdıraq dəyərli izləyicilərimiz, tavanına qədər füqü tavanlarla yığılmadır. Evimizin qiyməti 45.500 manata start qiyməti satışa çıxarılıb. Real alıcılara endirim olunacaq. Prosse evimizin sanata qovşağı, hamam otağıdır dəyərli izləyicilərimiz. Evimiz bir daha nəzərinizə çatdırım ki, qupcalıdır. Bir başa notal qaydada alqı-satqı olunacaq. Evimizin qiyməti 45500 manata satışa çıxarılıb. Real müştərilərimizə sahibi tərəfindən endirim olunacaq. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxan mənzillərlə evlərlə ikinci növbədə siz tanış ola biləsiniz.